Xoşu adamın alına ki, nəfsi öz əlindən əziyyət çəkir, başqalarını arxayın eləyib özündən. Başqaları bunun yanında o qədər arxayındır ki, mənə bundan ziyan gəlməz. Bu bir parça nurdur insanlar arasında. Belə adamlar özü qəliz olmur. Ya, hərdən biz elə bilirik ki, ariflərlə yaşamaq çətindir, o tələbkar olar. Ariflərlə yaşamaq çox rahatdır. Arif tələbkardır özünə qarşı, cəmaata qarşı. Mən oxumuşam, gecə namazına dururlar, neçəsində yatında var. Pəncəsinin üstündə yol gedir ki, evdə dəstəmaz almağa gedir ki, heç kəs oyanmasın. Gecə namazı qılan bu deyil, qışqırıb bağırsın, durun, Allah baxır filan, yatmısınız, ayıb olsun sizə. Bu deyil, mərifət bu deyil. İki dənə əməl eləyib basıb cəmaatın gözünü çıxardasan ki, durun, ay bədbəxtlər, durun və filan. Belə adamlar da var. Amma bunlar özünə qarşı tələbkardır, başqalarına qarşı müstəhəb ibadətdir. Ailəsi arxayındır, bu bizi bezdirməyəcək, bizi ilə sərt tutmayacaq, çətin rəftar eləməyəcək.